Salam tamamın dəyərliləri, hamınıza xoş gəltdik. Bugünkü yenə bir məhsul incələnmizdə, yenə də sizlərləyəm. Bugünkü məhsulumuz Kucay firmasının T5 modelidir. Gördüyünüz kimi, ə, bu yeni model 2020-nin modelidir. Daha əvvəl TKS modelini sizinlə birgə incələmişdim. Ə, T3 modelinin də incələnməsi gələcək bu yaxınlarda. Ə, bu modeli ə, Gördüyünüz kimi bunu göstəricilə baxaq. 380 milliamper. Qabın həcmidir. 4-5 saat enerji saxlayır. Daha sonra Boltuz versiyası 50 vəsait, yəni çox da T3-dən fərqi yoxdur. Əsas fərqi odur ki, əsas T3-də 600 milliamper idi bu qabın həcmi. Bunda 380, amma bu daha da qabı daha da belə istifadə edərək daha da gözəl formaya salıblar, düzbucaqlı formada ediblər. Əsas fərqi tərixdən bas keyfiyyətində, biraz səs keyfiyyəti daha da yaxşılaşdırılıb. Dədiyim kimi, amma nəmiş saxlama cəhətdən təbii ki, 3 daha da irəlidədir. İndi yenə qutunu açıq. şuradan e, bu böyle bir formada düz buzağlı formada gördüğünüz gibi mikro usb enerji yığır kulağı hazırlarla bu şekilde bu şekilde içine oturur tabii ki istira bilmədəm. Şəkildə oturur içində. Çoxdur rahat bir şəkildə. Enerji verir. Qulacığım e, çox istifadəyə yararlı, rahat bir dizayını var. Bir də əsas e, üstün cəhət odur ki, siz qulacaqla səs-küylü ortamlarda çox rahat telefon danışmalarınızı həyata keçirə bilərsiniz. Digər qulaqlıqdan fərqli olaraq. Eee qulaqcıq 4-5 saat rahat musiqi dinləmə imkanı verir sizə. Buna əlavə də 3-4 dəfə qutusunda yığma imkanı var. Bu bundan əlavə wireless şarj, yəni kabləsiz zaytka dəstəyi də var bu qulaqlıqlarda. Digər avto modellərdə olduğu kimi Mə də gözəl firması, ucuz və çox keyfiyyətli qulaqlıqlar istehsal edən bir firmadır. Mən özüm də istifadə etmişəm bunun bu firmanın qulaçıqlarını. Ona görə sizə də məsləhət görürəm almağa. Ya təcəssdən daha da keyfiyyətli bir səsi var. Bu bunun əlavə bu qulaçıqda oyun modu var. Bu qulaçığın üzündəki sensorlara 3 dəfə ard-arda toxunduqda oyun modu aktivləşir bip səs gəlir, belə bir səs gəlir və oyun modu aktivləşir. Oyun modunun əsas üstüncül cəhəti odur ki, oyunlarda bu e, gecikməni minimal səviyyəyə endirir. Gecikmə təbii ki olur, amma minimal səviyyədə. E, bu qədər qulaqçıq haqqında deyəcəyim əsas şeylər bunlardır. Əsas suallarınız olsa, e, rəylər bölməsində yaza bilərsiniz. Qulaqçıq hal-hazırda e, bizim Seifamızın qiyməti 55 manatdır. Bu videonu çəkdiyim dövrdə daha sonra qiymət artımı və ya endirimi ola bilər. Eee, mən əlaqə keç, əlaqəyə keçib başqa məhsullarımıza baxmaq və ya sifariş vermək üçün video aşağısına yerləşdirdiyim Instagram linkinə daxil olub mənə məlumat əlaqə saxlaya bilərsiniz. E, bu qədər. Suallarınız olsa yazın. Hansı bir məhsulu Ə çəkməyimi istəsəziz yazın. Əlimdə gəldiyi qədər tapıb çəkməyə çalışacağam sizin üçün. Bununla əlavə də kanalıma abunə olub videonu bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Başqa bir məhsul incələməsində görüşənə qədər.